Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibətilə gələcəyin jurnalistləri olan balacalar sehirli qutuda baş verənləri maraqlanıblar. Hətta televiziyanın görünməyən tərəflərindən kiçik reportaj da hazırlayıblar. Lider televiziyasında olan balacalar nələr ediblər? Bu haqda qarşıdakı reportajda. Axşamın xeyir hörmətli tamaşaçılar, bildiyimiz kimi bugün 1 iyun Beynəlxalq Uşaqların Müdafiəsi Günüdür. Mən və həmkarım Kənan 1 iyunu burada Lider TV-də qeyd edirik. İndi isə gəlin sizin üçün hazırladığımız reportajı təqdim edək. Sehirli qutunun içində İndi nələr baş verdiyini birlikdə biləcəyik. Oo, burada nə qədər dayılar, xalalar var. Mən burada süpürə üstünə görürəm, aparıcı oxuduğu mətni mən idarə edirəm. Bəs siz? Mən səs rejissoru işləyirəm, efirə gedən bütün səsləri mən təmsilləyirəm. Efirdə gördüyünüz bütün şəxslərin adlarını, titrlarını efirə verən mənəm. Xəbər studiyasında Studiya aparatlar blokunun mühəndisi, xəbər vaxtı, bütün texniki işləri mənə aid. Günlər, görəsən ki, bizi ikinci mərtəbədə nələr gözləyir? Mənə çox maraqlıdır, Kənan. Gəl gedək yuxarı ikinci mərtəbəyə. Biz hal-hazırda ikinci mərtəbədəyik. Burada xəbərlər otağı yerləşir. Efirdə gördüyünüz məxrub aparatların yanına gedirik. Salam. Özünüzü təqdim edə bilərsiniz? Sədaqət Süleyman, müxbir. Siz burada nə edirsiniz? Mən burada müxbir kimi çalışıram. Biraz öncə çəkilişdən gəlmişəm və axşam efirində material hazırlayıram. Salam. Salam, xoş gəlmişsiniz. Efirdə görmüşəm ki, siz havanı aparsınız. Sabah hava necə olacaq? Sabah hava yağmursuz olacaq. 17-19 dərəcə isti olacaq. Burada isə deyəsə idman xəbərləri hazırlanır. Özünüzü təqdim edin. Gəray Qiyasov, idman xəbərlərinin redaktoru. Biz hazırda bugün üçün, efir üçün idman xəbərlərini axtarırıq. Salam. Salam. Biz sizi xəbərlərdən görmüşük. Bizə ən maraqlı gələnsə odur ki, siz orada dediyiniz sözləri doğrudan da əzbərləyirsiniz, yoxsa necə? Hər şeydən əvvəl onu deyim ki, biz xəbərlərlə öncədən tanış oluruq. Amma biz xüsusi monitorlar var, süpürlər var ki, biz onun vasitəsi ilə xəbərləri görürük və tamaşaçılara çatdırırıq. Radio istəmək maraqlıdır. Əlbəttə maraqlıdır, Kənan. Musiqidən əlavə hər saatın tamamında biz dinləyicilərimizə ölkədə və dünyada baş verən ən son xəbərləri çatdırırıq. Mən xəbər aparıcısıyam, amma bizim radiomuzda caz musiqisi səslənir. Bugün biz Lider TV-də maraqlı bir bayram günü keçirdik. Az da olsa televiziya işçisi olduq. Bu çox maraqlı idi. Bu bayramı bizə bəxş etdiyi üçün Lider ailəsinə öz təşəkkürümüzü bildiririk. Sizinlə mən Gülnur Nüftəli. Kənan Məmmədli idi.